Əhmədiyyə Mikayıloğlu Cəbrayılov 1920-ci ildə Şəki rayonunun Oxud kəndində anadan olub. 1935-ci ildə o, Şəki kənd təsərrüfatı texnikumuna daxil olaraq agronom ixtisasına yiyələnib. Təhsilini bitirdikdən sonra Qubaya, kolxozda işləməyə göndərilib. Əhmədiyyə Cəbrayılov müharibə başlamazdan əvvəl hərbi xidmətə çağırılıb, onu Nivinomus təyyarəçilik məktəbinə yollayıblar. Bir neçə ay hazırlıq kursu keçdikdən sonra kiçik leytinant rütbəsi alıb. Hərbi xidmətinin bitməsinə az qalmış 2-ci Dünya müharibəsi başlayıb. Əhmədiyyə Cəbrayılov Ukrayna ətrafındakı döyüşlərdə iştirak edib və fərqləndiyinə görə baş leytinant rütbəsi alıb. 1942-ci ilin aprel-may aylarında Ukraynadakı əməliyyat zamanı Əhmədiyyə Cəbrayılovun təyyarəsi Kursk ətrafındakı döyüşlərdə vurulur, o İzyum çayı yaxınlığında ağır yaralı vəziyyətdə almanlara əsir düşür. Bardinka və Lvovdakı həbs düşərgələrinə göndərilir. Əhmədiyyə Cəbrayılovu yoldaşları ilə birgə vaqonlara mindirib, əvvəlcə Polşaya, daha sonra isə Almaniyaya yola salırlar. Burada əsirlərin sayı həddən artıq olduğuna görə onların bir hissəsini Fransaya göndərmək məcburiyyətində qalırlar. Əhmədiyyə Cəbrayılov əsirlik günləri uzun çəkmir. O tezliklə sağalır və faşistlərdən qisas almaq üçün yenidən döyüş meydanlarına qayıtmaq qərarına gəlir. O əvvəlcə fransız dilini öyrənir və partizan hərəkatına qoşulur, ona Xargo ləqəbi verilir. 1944-cü il mayın 22-sində Əhmədiyyə əvvəlcə Kaderta partizan dəstəsinə, sonra isə Düma ləqəbli kapitan Delpantın gizli ordusuna qoşulur. O, bu dəstənin tərkibində Tam və Qaronun azad edilməsi uğrunda döyüşlərdə iştirak edir. Əhmədiyyə Cəbrayılov cəhbədə bir neçə Ahmet Mişel, Fraş, Xargo və başqa adlarla Fransanın azadlığı uğrunda döyüşlərdə iştirak edir. İşğalçı alman faşistləri onun başına 10 min alman markası məbləğində mükafat təyin edirlər. Əhmədiyyə Cəbrayılov Paris şəhərinin azad olunmasında da iştirak edir. Elə həmin gün general Charles de Gaulle-la görüşür. Bu görüşü bir fotoşəkildə təsdiqləyir. Müharibə başa çatanda Charles de Gaulle dəfələrlə Ahmet Mişelə Fransada qalıb yaşamaq, Amerika səfirliyi isə ona ABŞ vətəndaşı olmağı təklif edir. Müharibə bitdikdən sonra Fransada onun hərbi şücayətlərini layiqincə qiymətləndirirlər və ona Fransanın milli qəhrəmanı ad verilir. O, fəxri legion ordeni ilə təltif olunur. Bu orden hərbi paradlarda, rəsmi keçidlərdə ona generallardan qabaqda getmək hüququ verirdi. Əhmədiyyə Cəbrayılov 1946-cı il noyabrın 25-də Fransa prezidenti Charles de Gaulle-un köməkliyi ilə vətənə qayıdır, lakin KGB Əhmədiyyəni rahat buraxmır və ona vətən xaini kimi baxır. Moskvada yoxlama vaxtı onun mükafatlarının bir hissəsi əlindən alınır, hətta onu vətən xainə döndürürlər. 1966-cı ildə Fransa prezidenti Charles de Gaulle-un əsiriyə gəlişi Əhmədiyyənin həyatının dönüş nöqtəsi olur. Keçmiş dostu Charles de Gaulle-la Moskvada görüşən Əhmədiyyə Cəbrayılov bu tarixdən sonra Sovetlər İttifaqında da Fransanın milli qəhrəmanı kimi tanınmağa başlayır. 1986-cı ildə Əhmədiyyə Cəbrayılov 5 fransız mükafatına layiq görülüb. Müharibə xaçı, hərbi şücayət xaçı, Fransa müqamət hərəkatı medalı, igidliyə görə medalı, yaralanmağa görə medal. Adı Fransada məşhur olan bu müharibə qəhrəmanı, bu kiçik kənddəki köhnə evində, bu ölkənin bütün yüksək hərbi mükafatlarına malik şəxs oldu, lakin o, bircə dəfə də olsa, Vətəni SSR-nin hərbi mükafatları ilə təltif olunmadı. Əhmədiyyə Cəbrayılov 1994-cü il oktyabrın 10-u Şəkidə yol nəqliyyat qəzası zamanı dünyasını dəyişib. Onun məzarı Şəkinin Oxud kəndindədir. Əhmədiyyə Cəbrayılovun atasının adını daşıyan oğlu Mikayıl da atası kimi qəhrəman oldu. Mikayıl Cəbrayılov Qarabağda Azərbaycanın ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə mühasirəyə düşərək qəhrəmancasına şəhid oldu. O döyüşçü yoldaşlarını öz qanı bahasına düşmən caynağından xilas etdi.